Hadisə Bakı-Qazax əsas magistral yolunun rayonun Muğanlı kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Vazirin 107 markalı avtomaşının sürücüsü Göygöl rayon sakini 21 yaşlı Eşqin Əliyev Kürdəmir istiqamətində hərəkətdə olarkən əvvəlcə onunla eyni istiqamətdə olan Chevrolet markalı avtomaşına, daha sonra isə yol kənarında dayanmış Mercedes markalı yük maşınına çırpılıb. Nəticədə vazda olan sürücü və onun sərnişini, sürücünün anası Göygöl rayon sakini 43 yaşlı Həsənova Mətanət Cəmalqızı müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıblar. Yaralılar dərhal təcili tibbi yardım maşınının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb və həkim nəzarətinə götürülüb. 2 nəfər xəstə avtomobil qəzası nəticəsində Həsənova Mətanət, Əliyev Eşqin Kürdəmir mərkəzi rayon xəstəxanasının acil şöbəsinə daxil olmuşdur. Müayinə zamanı xəstənin Həsənova Mətanətin sol buz sümüyünün çıxığı, sirkə kasasının dibinin sınığı. Əliyev Eşqində isə üzünün, başının, ətraflarının çox sayılı sıyrıqları təyin edilmişdir. Xəstələrin hər ikisinə ambulator yardım göstərilib, hal-hazırda vəziyyətləri stabildir. Hazırda faktla bağlı araşdırma aparılır. Şəmsistan Fikrətli, Aqil Əsədov, Musa Qəmbərov, Bugün İnformasiya proqramı üçün.